İqtisadi zonaların inkişafı agentliyinin peşə təhsil mərkəzi Azərbaycan ilk dəfə olaraq alternativ enerji qurğu və avadanlıqlarda işləyəcək, ixtisaslı kadrlar yetişdirəcək. Sumqayıtda yerləşən peşə təhsil mərkəzi 2024-2025-ci tədris ilində alternativ enerji qurğu və avadanlıqların istismarı ixtisası üzrə tələbə qəbulu elan edib. Bu ixtisas üzrə məzunlara yüksək texniki peşəkar subbakalavr ixtisas dərəcəsi veriləcək. Tələbələrin dövlət hesabına oxumasına imkan yaradılıb. Mərkəzin direktoru Kənan Bağırov Reala müsahibəsində bildirib ki, ümumiyyətlə peşə təhsil mərkəzi cari tədrisli üçün qəbul sayını 2 dəfə artırıb. Bu il Nazirlər Kabinetinin müvafiq sərəncamı ilə 2024-2025-ci tədris ili üçün İqtisadi Zonaların İnkişaf Agentliyində peşə təhsil mərkəzinin 600 tələbə qəbulu planı təsdiq edilmişdir. Bu il Azərbaycanda ilk dəfə alternativ enerji sahəsində yeni peşələr yaradılıb və biz İqtisadi Zonaların İnkişaf Agentliyinin nəzdə peşə təhsil mərkəzi olaraq alternativ enerji, avadanlıqlar və qurğuların istismarı üzrə mütəxəssislərin hazırlığına başlayırıq. Əlbəttə ki, bir ilk olacaq və bizim qruplar ölkədə bu sahədə zəruri ehtiyacın qarşılanması məqsədi ilə hazırlanacaq. İqtisadi Zonaların İnkişaf Agentliyinin nəzdində peşə təhsil mərkəzinə orta təhsil, eləcə də tam orta təhsil bazasından qəbul həyata keçirilir. Bu sahədə müraciət etmək istəyən şəxslər mərkəzə müraciət edə bilərlər. Əlbəttə ki, tələbə qəbulu Peşə Təhsil üzrə Dövlət Agentliyinin müvafiq qərarı əsasında həyata keçiriləcək. Hal-hazırda bizim 13 ixtisas üzrə tələbə qəbulunun həyata keçirilməsi təmin ediləcəkdir. Bunlara biz qrafik dizayner, web dizayner, kompüter proqramları üzrə mütəxəssislərin hazırlanmasıdır, eləcə də qaynaq və digər peşə istiqamətlərini qeyd edə bilərik. Yüksək texniki peşə subbakalavr ixtisas dərəcəsi alan məzunlara, həm də müvafiq ali texniki məktəblərə imtahansız qəbul imkanı yaradılır. Bunun üçün məzun buraxılış imtahanlarında yüksək nəticələr əldə etməlidirlər. Bu ilki qəbulda 6 ixtisas üzrə bu cür imkanlar yaradılıb. Bunların sırasında həmçinin avtomatika, proqram təminatı, elektrik və kompüter avadanlıqlarının quraşdırılması və sair innovativ sahələr üzrə ixtisaslar daxildir. Tələbələr 9 illik təhsil attestatı əsasında qəbul olunurlar. Kənan Bağırovun dediyinə görə, Peşə Təhsil Mərkəzinin beynəlxalq səviyyədə həyata keçirdiyi əməkdaşlıq siyasəti tələbələr üçün böyük imkanlar yaradır. İqtisadi Zonaların İnkişaf Agentliyinin nəzdində Peşə Təhsil Mərkəzi 2000-ci ildə fəaliyyətə başlamışdır və yeganə Azərbaycanda peşə təhsil mərkəzidir ki, kimya sənaye parkının ərazisində yerləşir. Ümumiyyətlə onu qeyd etmək lazımdır ki, müxtəlif istiqamətlər sahəsində peşə təhsil mərkəzində tədris həyata keçirilir. Biz mütəmadi olaraq rezidentlər əməkdaşlıqda peşə hazırlıq kurslarını təşkil edirik və tədrisimizi həyata keçiririk. Hal-hazırda onu qeyd edim ki, mərkəzdə ötən dövr ərzində bir çox yeniliklər imza atılmışdır. Bunlardan biri Peşə Təhsil Mərkəzinin İsveçrənin nüfuzlu Montrex Business School ilə əməkdaşlığa başlanmışdır. Bu da Peşə Təhsil Mərkəzində subbakalavr pilləsində təhsil alan tələbələrin eyni anda paralel şəkildə İsveçrədən distant bakalavr təhsil almaq üçün bir imkan onlara yaratmışdır. Peşə Təhsil Mərkəzində Almaniya ilə əməkdaşlıqda dual tədris proqramı həyata keçirilir. Artıq 3-cü ildir ki, tələbələrimiz bu proqram üzrə təhsil alırlar. Bu proqramın üstünlüyü ondan ibarətdir ki, tədris müddətinin bir hissəsini onlar müxtəlif şirkətlərdə istehsalat təcrübəsində və praktikada olurlar. Digər saatlarda isə, digər günlərdə isə, daha doğrusu onlar mərkəzə tədrislərini davam etdirirlər. Bununla yanaşı biz 2024-cü il ərzində İngiltərənin nüfuzlu CWI şirkətindən, qaynaq şirkəti ilə əməkdaşlığa başlamışıq və bu da bizim tələbələrə dünya standartlarına uyğun tədrisin qavranması və tədrisin onlar üçün təşkil olması imkan yaradıb. Eləcə də gələcəkdə tələbələrimizin CWI şirkətinin müxtəlif sertifikasiya proqramlarında iştirak etmək imkanları yaratmışdır. Həmçinin məxsusi qeyd etmək istəyirəm ki, Peşə Təhsil Mərkəzinin qaynaq üzrə emalatxanası CWI şirkətinin əməkdaşları ilə onların tövsiyələri əsasında yenidən təşkil olunur və bu da Azərbaycanda qaynaq sahəsinin inkişaf etdirilməsinə öz müsbət təsirini göstərəcəkdir. Mərkəzdə həmçinin texnik, usta, qaynaqçı, montyor, montajçı və s. kimi peşələr üzrə də tələbə qəbul edirlər. Mərkəzdə yeni emalatxana tikilib və müasir avadanlıqlarla təchiz edilib. Emalatxana bu təhsil ilindən tələbələrin ixtiyarına veriləcək. Bu kimi yeniliklər sayəsində gənclər bu ixtisasları da həvəslə seçirlər. Peşə Təhsil Mərkəzinə təşkil edilən yay məktəbi də tələbələrin tədrisə marağını artıran amillərdəndir. Məktəbin tədris şöbəsinin müdiri Anar Nəcəfov bildirir ki, əsas məqsəd tələbələrin yay tətilinin səmərəli keçməsidir. Müxtəlif mövzularda, müxtəlif şəxsiyyətlərin bura dəvət olunması və onların tələbələrimizlə mütəmadi o mövzular barəsində seminarları təşkil olunmuşdur. İnanırıq ki, bu tədbirin sonunda tələbələrimiz buradan özlərini
daha da inkişaf etmiş olaraq uğurlu gələcəyə doğru o formada buradan ayrılacaqlar və biz bu platformanı düşünürük ki, həm yay, həm qış fəslində davam eləyək. Yay məktəbi tələbələrin də çox marağına səbəb olub. Onlar bu cür kollektiv tədbirlərin tələbələri peşə həyatına hazırladığını düşünürlər. İntellektual oyunlar olsun, əyləncəli oyunlar olsun, müxtəlif enerji aclar olsun ki, keçirilir və həqiqətən də bunlar çox maraqlıdır. Gənclərində, digər tələbələrində çox diqqətini çəkir. Düşünürəm ki, hər bir tələbə öz yay tətilini bu cür proqramlarla daha da təkmilləşdirməlidir, səmərəli keçirməlidir. İqtisadi zonaların inkişaf agentliyinin peşə təhsil mərkəzi Azərbaycana 4-cü sənaye inqilabına yararlı mütəxəssislər hazırlayan tək məktəbdir. Sənaye zonalarına həyata keçirilən bir çox layihələrdə sahibkarlar bu cür mütəxəssisləri xaricdən gətirməyə məcbur olurlar. Peşə təhsil mərkəzinin təcrübəsi göstərir ki, artıq Azərbaycanın gücünə inanmağın və bu praktikanı bütün ölkəyə yaymağın vaxtı çatıb.